Damla Neşriyatı, Birinci Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 7, sual 9. Bu sualımız şifreli əməllər bölməsinə aiddir. Gördüyümüz kimi bizə bir sıra əməllər verilmişdir, amma bu əməllərin bəzisində cəm məhçuldur, bəzisində isə toplananlar məhçuldur. Biz ardıcıl olaraq, yəni ilk əməlimizdən başlayaraq əməllərimizi yerinə yetirək. Bu toplama əməldir, toplananlar məlumdur, hər iki toplanan 2-yə bərabərdir. Biz cəmi tapmalıyıq. 2 üstəgər 2 bərabərdir 4-ə, deməli bu şəkil 4-ə bərabərdir. Bu şəkildən digər tərəfdə də olduğu üçün yenə də buraya 4-ü yazırıq. Çünki şəkillər eynidirsə, ədədlər də eyni olmalıdır. İndi keçək ikinci əməlimizə. Bu əməldə toplama əməldir. Yenə də toplananlar məlumdur. 3-ə bərabərdir. Biz cəmi tapmalıyıq. 3 üstəgər 3 bərabərdir 6-ya. Deməli, bu şəkildə 6 ədədini ifadə edir və tapdığımız ədədi şəklin üzərinə yazırıq. İndi isə hər iki şəklin ifadə etdiyi ədədi tapdığımıza görə biz sualımızı müəyyən edə bilərik. Əməlimiz 4 üstəgəl 6 əməldir. 4 üstəgəl 6 bərabərdir 10-a. Deməli, sual bərabərdir 10-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.